məsələ ev eşiyi ki məsələ tindalandı. Tin uşağı sözü bütöv dəqiq ev uşağı andamandı. Qalandı o kəs ürəkdə yatdı kim həyatda. Yaşayır düz və biz də onunla birgə hər saatda. Rahatda Nəsimi rayonu Pervi Zavaqzalli. Səhəri karnavalli gecəsi. Burada həm idman həm orban həm məllim həm həkim həm də ki şov əhli hərbiçi və hakim. Buralar çox yerlə tanınandı. Çapayb zorgi drujba mirəlli qaşqaydı. 28 moldum aydı azadlıq rəşid və sayrı mərkəzi banklar Respublika saraydı. Burada qalan bilər açon kaçayı. Trolleybusi tramvay Stary dvor skuçayı. Köhnə məhəlləmizdə nər yerə salam və mən tamamı etdi peşmiyə. Всем бакинцам посвящаю.